Hamıya salam. Bugün sizinle qışlıq keçap resepti paylaşırıq. Bizim köhnə reseptimizle keçap mühteşem, super ləzzətli alınır. Bu da ondan geri kalmır. Köhnə reseptimizi neçə izləyicilər hazırlayıblar? Deyirlər ki, satışdan alınan keçapdan da ləzzətlidir. Çox gözəl reseptdir, onu da sınayın. Amma damaq dadları müxtəlifdir. Ola bilər ki, kimininsə o, kimininsə bu resept xoşuna gəlsin. Hər ikisini sınamağa dəyər. Ət, kartof, toyuq qızartmasının yanında, buterbrodlara əlavə etməyə, pizzaya əlavə etməyə çox ləzzətlidir. Biz burada 3 kilo pomidor, 1 kilo qırmızı alma, yarım kilo soğan götürmüşük. Soğanı təmizləyib yumuşuq, həmçinin almanı və pomidoru da təmiz yumuşuq. İndi tərəvəzlərimizi xırdalayıb geniş bir qazana yığırıq. Tərəvəzləri yığdığımız qazanı ocağın üzərinə qoyuruq. İlk 5 dəqiqəni qazı az açırıq ki, pomidor suyunu bıraxana qədər tərəvəzlər yanmasınlar. Sonra qazı orta dərəcəyə gətiririk. Orta ateşdə bir 20-25 dəqiqəyə görəcəyik ki, altda olan pomidorlar suyunu kifayət qədər bıraxıb və biz bunları qarışdırırıq ki, üstdə olan alma və soğan da pomidorun suyu ilə qarışsın. Alma və soğan tam yumşalana qədər bişiririk. Hazırdır. Alma da, soğan da, pomidorun suyunda yumuşalıblar. Ocaqdan götürürük, kənarda ilə qaynar-qaynar blenderı salıb, xırdalayıb püre halına gətiririk. Əgər siz plastik başlıqlı blenderdan istifadə edəcəksinizsə, yaxşı olar ki, bir qədər soyudub sonra xırdalayasınız. Hazırladığımız bu sosu narın toxunuşlu ələkdən keçirdib tumlardan və qabqlardan ayırırıq. Sosun hamısını ələkdən keçirib tumlarından, qabıqlarından ayırdıq. İndi onu bişirdiyimiz qazana tökürük. Və yenidən qazanı ocağın üzərinə qoyuruq. Elə bu vaxt qazana keçubun tərkibinə daxil olan ədviyyatları əlavə edirik. Ədviyyatların bir hissəsini dəm qəfəsinin içərisində tökəcəyik və sosun içərisində salacaq ki, bu ədviyyatların dadı sosa keçsin. Tərkibində artıq hissə olmasın. Bir qismini isə bilavasitə sosa əlavə edəcəyik. Dəm qəfəsi yoxdursa, bu ədviyyatları tənsifin arasına sarıyıb sosun içərisində sala bilərsiniz.
Qaynadıqca ədviyyatların dadı, ləzzəti sosa keçir. Yəni, ona görə də biz bunları elə bütöv halda üyütmədən qatırıq. Burada müxtəlif növ qara istiot toxumlarıdır və bir də mixeydir. Dəm qəfəsinin içərisinə həm də üyüdülmüş keşniş toxumu və bir də pul biber əlavə edirik. Ədviyyatların miqdarının hamısını videonun altında reseptdə qeyd edəcəm, oradan baxa bilərsiniz. Keşniş toxumu da üyütməyə bilərsiniz, amma bizdə evdə hazır üyüdülmüş keşniş toxumu olduğundan ondan istifadə edirik. Dəm qəfəsini bağlayıb sosun içərisinə salırıq. Bilavasitə sosa əlavə edəcəyimiz ədviyyatları da əlavə edirik. Bir sinə desert qaşığı duz tökürük. Duzu siz bu qədər ərzağa, bu qədər sosa 20-25 qram tökə bilərsiniz. Yəni reseptində elədir. Amma bizim səhhətimizə ziyan etdiyinə görə duzu azaltmışıq. Bir desert qaşığı, sinə desert qaşığı əlavə edirik. Bir dolu desert qaşığı paprika, yəni qırmızı şirin biber. Biraz darçın və muskat cövzü rəndəliyib əlavə edirik. Muskat cövzü yoxdursa əlavə etməyə bilərsiniz. Bunları əlavə edib gözləyirik ki, sos qaynara düşsün. Bu arada bankaları da soda ilə təmiz yuyub, buxarda sterilizə edirik. Sos qaynara düşdükdən sonra içərisinə 4 xörək qaşığı şəkər tozu və 6 xörək qaşığı 4% üzüm sirkəsini əlavə edib 20-25 dəqiqə qaynadırıq ki, keçub qatılığına gəlsin. Onu da nəzərə alın ki, qaynar olanda durub görünə bilər, bu sizi çaşdırmasın. Hazırdır. Amma qazı söndürmürük. Elə qazan qaynaya-qaynaya sosdan götürüb sterilizə etdiyimiz bankalara doldururuq. Qapaqlarını da ayrıca sterilizə etmişik. Qapaqlarını möhkəm bağlayıb stadionun arasına sarıyırıq. Və bu bir gecə qalır. Səhərsi günü adətən qış hazırlıqlarımızı hara qoyuruqsa ora qoyuruq. Yəni soyuducuya qoymaq vacib deyil. Əgər düzgün hazırlamışsınızsa, qapağı möhkəm bağlanırsa, hava keçmirsə, eyni bu qaydada hazırlasanız çox gözəl qalacaq. Sosu bankaya əlavə edəndə, əgər bankanın kənarlarına həmin sosdan bulaşıbsa, onları dəsmalla silib təmizləyirik, sonra qapaqlarını bağlayırıq.
Bizim götürdüyümüz ərzaqlardan 4 ədəd 300 ml-lik və 3 ədəd də yarım kiloluq banka ilə keçapımız alındı. Bir 300 ml-lik banka qədər də qazanda qaldı keçap. Bunu da şəkil çəkmək üçün saxladıq. Çox ləzzətli, dadlı keçapdır. Hazırlayın, çox bəyənəcəksiniz. Əgər bu videonu bura qədər kimlər izləyiblərsə, sonda bizə bir qızıl gül göndərməklə sona qədər izlədiklərini, bəyəndiklərini bildirə bilərlər. Sürələriniz bol, rızılı, bərəkətli olsun. Dəstəyinizə görə çox sağ olun. Hələlik.